Azərbaycanda böyük günə hazırlıq prosesi gedir. Söhbət növbədən kənar prezident seçkilərindən gedir. Bu dəfəki seçkilər ötən dövrdəkilərdən fərqlənəcək, çünki bütün ölkəni əhatə edəcək. Əməkdaşlarımız Qarabağda gedən hazırlıq prosesindən reportaj hazırlayıb, həmin reportajın anonsunu təqdim edirik. 7 fevral 2024-cü il. Azərbaycan üçün adi gün, sıradan bir tarix olmayacaq. Ölkə üzrə növbədən kənar prezident seçkilərinə hazırlıq getdiyi bir vaxtda işğaldan azad edilən ərazilər böyük günə addım-addım yaxınlaşır. Xankəndi şəhəri tarixi anlara şahidlik etməyə hazırlaşır. Hansı ki, burada Azərbaycanın müstəqilliyi tarixində ilk dəfə olaraq prezident seçkiləri reallaşdırılacaq. Çəkiliş qrupumuzun Xankəndi, Xocalı və Əsgəranda seçkiyə hazırlıq prosesindən hazırladığı reportaj İTV Xəbərin 20:00 buraxılışında.